təbail o deyildi ki, yani deyə sanki bizə təzyiq edirlər. Burada Sezar Mezakoli özü də çevrilə bilərdi bu zonaya, boş zonaya. Əksəriyyətimizin görmədiyi və fikir vermədiyi məsələni siz qabaqdınız burada. Azər daha çox harada bizə fayda verə bilər, xeyir verə bilər. Baxırsan ki, istək, əzim, əzimkar, yüzü qapıya topu qəbul etmək, irəliləmək, aldatmaq və zərbə indirmək. Ən azı 2-3 il Neftçi üçün faydalı forward ola bilərdi. Mənim üçün 9 nömrəli hücumçudur. Bir ötürmə var ha. Bu ötürmə gözəl. Ustalıq. Gözəl. Yəni arxası o tərəf olaraq. Yəni biz də baxaq. Topu pişirib hücumçuya verək ki, hücumçu əziyyət çəkmədən qol vursun. Da Mezakollinin bu ikinci ötürməsindən yoxdur. Yəni gözəl ötürmə. Yəni burada gözəl ötürmə. Tiago'nun önünü açmalı idi. 3 kasanı elədi. Bəli. Dərhal o ötürmə ilə Patonu zərbə mövqeyinə çıxarsaydı və yaxud cərimə meydançasına doğru. Amma az qoşula-qoşula qolunu da vurdu. Hiç qolunu vurdu Neftçidə. Heç nədən epizodu yaradı. Öz yaradı. Heç nədən yaradır. Yəni burada təhlükə varmı Səbah üçün? Yox, yıxılır, büdrüyür, qalxır, iki futbolçunun arasından çıxdı, çəkdi sağa, birini aldatdı, qapıya zərbə. Yəni hər bir şey var futbolçuda. Ən çox da fikir verin, Mərti təbrik edirlər. Mərt ideal oynadı burada, ideal. Amma Cabirin sürətini, diqqətimi cəlb elədi. Mən deməzdim ki, İsmail uduzar sürətdə. Cabirə sürətdə uduzar, yəni deməzdim.